Kanalıma ve yeni videoma hoş gelmişsiniz. Kızlar, siz bu videonu izleyəndə artık ayın 1 olacaktı. Bu yeni ilde herkese hayırlı düşerli olsun inşallah. İlk önce yemek pişirirəm. Başlamışam ki artık hazırlığa. Dedim dolğanı birinci pişirim. Burada da elimi kesmişim deyə. Elə yer dedi ki bağlaya bilmirəm. Ona göre üzerine biraz yod vurmuşam ki qanamasın. Neyse, keçim yemeğimi pişirməyə. Həmişə kızlar döyğə pişirəndə göyüyatı palçıq, əgər çox belə palçıq olanda yuyuram. Yuyub sonra doğruyuram. Yox, əgər göyüyatı təmizdirsə, heç vaxt yumuram. Doğruyuram, sonra yuyuram. Yəni, yuyub doğrayan da sonra göyün göy suyu çıxır da. Ona görə yaxşı olmur. İndi də elə göyüyatı təmiz idi. Doğramışam kişniş, şüyüd, ispanaq 2 dəstəydi, birini doğramışam. İndi dedim, bunu da doğrayım. Çünki kifir çoxdu deyə 5 litre almışam. Hə, dedim, birdən az olar pencərə. İnşallah siz bu videonu ayın biri izləyəsiniz. İnşallah. Əsas döyğadır, döyğanı bişirim. Elə hamısı çətindir, hələ yarpaq dolması da bükəcəm, salatlarım falan hamısı durur, heç bir iş eləməmişəm da, heç nə eləməmişəm. Dedim ilk öncə doğanı bişirim, sonra keçib salatı falan yerəm, axşam da yəqin ki yarpaq dolmasını bükərəm ki səhərə asan da olsun işim. Elə yarpaq dolmasını bükmək biraz çətinimə gəlir. Çünki yarpaq dolması vaxt aparır, axı çıqlı-çıqlı gərək bükəsən. Göyüyatını doğradım hamısını. İndi bunu qəşəkcə yuyum ki suyu çəkilsin. Bu göyün suyu çəkilincə mən də qatığı falan hazırlayam. Keçim bişirməyə. Kifirin 4 litrini töktüm kızlar. Deyəsən çox olacaq. Dedim simitanı falan əlavə edim. Göyüyatını, simitanı əlavə edim. Təmiz hazırlayım. Birdən dedim o bunu da tökərəm. Birdən dedim bu kifiri də tökərəm. Qazan, ən büyük qazanım budur da. Qazanda yer olmaz. Ona görə simitanını falan töküm. Hazırlayım sonra baxaram. Əgər yer artık kalsa onu da əlavə edəcəm. Burada da biraz yumurta, biraz düyü, bir çay xörək qaşığı da un əlavə etdim. Çünki həmişə düyüyə bişirəndə biz belə bişiririk. İndi deyəsən o 1 litre kifiri tökməyəcəm. Çünki pencəri də əlavə etdim. Artıq çoxdur. Elə olsun ki, döyğanı rahat bulamaq olsun da. Ona görə onu saxlayacağım. Çünki mən belə kənd qatığı olanda ondan döyğa bişirəndə onu bulamıram. Arada bir gedib gəlib buluyuram ki, düyü falan yaxşı qarışsın bir-birinə, bişsin deyə. Amma bu kifirlə olduğu üçün bunu buluyuram. Çünki deyirəm, birdən olar da. Ona görə bunu bulayacağım indi. Kızlar, döyğüm bişdi, artıq hazırdır. İnan ki, elə gözəl ləzzətli döyğü alındı ki, çünki bizdə xoşlayırlar ki, döyğü biraz turş olsun, belə turş məzə olsun da, onda daha çox xoşlayırlar. Şirin döyğanı çox elə xoşlamırlar. İndi bilmədim, bunun ispanağı mı çox oldu, ya da ki, şüydü çox oldu. Ona görə tam istədiyimiz kimi döyğü alınıbdır. Belə qəşəng turş məzə döyğadır. Çox gözəldir.
İndi de salatı hazırlayıram. Paytax salatını hazırlayıram kızlar. Stalitsin salat deyirik de biz. Düzdür, məndə salat doğrayanım yoxdur deyə. Mən bu cür halqa-halqa doğrayıb, sonra da qəşəng xırda-xırda doğrayıram ki, bu qəşəng səliqəli görünsün. Kökü də elə doğrayıram, kartoşkanı da bu cür doğrayıb, sonra pişirirəm də. Sonra pişirirəm, onda qəşəng səliqəli görünür. Yoxsa ki, qaynadıb onu sonra doğrayanda istər-istəməz əzilir, yaxşı alınmır. Amma ya gərək salat doğrayanla doğrayasan, ya da ki, kimin salat doğrayanı yoxdursa, mənim kimin bu cür doğrayır. Bu cür doğrayıram, qəşək balaca-balaca. Sonra qaynadıram, qaynatdıqdan sonra sərəcəm bir süfrənin üzərinə ki, yaxşıca soysun. Soyandan sonra salat əlavə edirəm, həm də qəşək görünür onda. İndi mən bunu hələlik 3 dənə kök götürmüşəm. Çünki deyəsən salatın qaroxun falan çox böyük bankadadır dayana. Ona görə məncə az eləyəcəkdir bu 3 ədəd kök. İndi bunu doğruyum. Bunu qoyum qaynasın. Sonra əgər az olarsa əlavə eləyərəm. Baxın qızlar, bu qaydada hamısını doğradım. İndi su qoymuşam. Qaynayır. Su qaynasın. Bunu da töküb içərisində bişirib götürüb suyunu süzəcəm. Eyni qayda ilə də kartoşkanı doğrayacağam, amma kartoşkanı doğradıqca suya əlavə edəcəm ki, çünki kartoşka qaralır axı, rəngi qəşəng görünsün deyə suya əlavə edəcəm ki, qaralmasın. Kartoşkanı da eyni bu qaydada doğruyur. Sonra pişirəcəm. Kartoşkanı da qaynatdım. İndi burada bir dəsmalın üzərində sərirəm. Mən turşu xiyar əlavə etmirəm, qızlar. Təbii xiyar əlavə edirəm. Bunu da balaca-balaca doğrayıb qoymuşam bura. İndi yumurtasını qoydum qaynasın. İndi də bilinçikin içliyini hazırlayıram. Biraz göbələk var idi. Onu yaxşıca təmizlədim, doğradım, yudum, biraz qaynatdım. Qaynatdıqdan sonra suyunu süzüb, birazca yağda qovuracam. Biraz qovurub, sonra içərisinə ətini, pendirini, holland pendirini, amma ki soyandan sonra da əlavə edəcəm içərisinə. İndi biraz qovurum. Duz əlavə etdim. İndi də biraz da isti ot əlavə edim. Biraz da yumuşaq ətimiz var idi. Onu da yaxşıca maşından çəkdim. Biraz götürdüm lülə kebablıq. Biraz da yarpaq dolması eləyəcəm. Qızlar, yarpaq dolmasını qoyun əti ilə mal əti qarışıq eləmişəm. Çünki qoyun ətindən yarpaq dolması çox ləzzətli olur. Həm də ət çox yağlıdır deyəm. Yağı çox az əlavə edəcəm. Çünki qoyun əti yağlı ət idi. Ona görə biraz əlavə edəcəm. Çox yox. İndi keçim yarpaq dolmamı. İnan ki, hər işdən biraz görürəm da. Keyif gəlsin, çatdıra bilim. Hər işdən biraz. İndi də salatların ətini qoymuşam qaynasın. Bilinçikin göbələyə falan hazırlamışam. Amma ki, yükməmişəm hələ. Dedim, dolmanı püküm. Dolma biraz vaxt aparır.
sonra bilinçli falan eləyərəm. Əlimlə qarışdıracağım da gəlib yazmayın ki, niyə əlimlə qarışdırırsam. Çünki bu qədər əti qaşıqla qarışdırsam yaxşı qarışılmaz da. Ona görə əlimlə qarışdırıram ki, yaxşı qarışılsın. Duzu biraz geçsin deyə çox duzludur. Düzdür, ətə az duz əlavə etdim. Amma ki, nə qədər olmasa. İndi beləcə qızlar, yarpağı isti sudan çıxartdım. Amma onu deyim ki, hamısını eləmədim yarpağın. Hələ burada var. İndi mən keçim dolmamı bükməyini çəkməyəcəm. Zaten hamımız bilirik dolma bükməyi. Ona görə bükməyini çəkməyəcəm. İndi keçim dolmamı büküm, sonra yenə videomu çəkməyə davam eləyərim. Dolmanı büktüm qızlar. Kəş göründüyü kimi belə asan da olardı. Tez büktüm. Bükməyini demişdim də çəkən deyildim axı. Ona görə indi də biraz üzərinə su töküm. Qoyum burada bişsin. Dolman bişincə, qızlar, göbələk də soyulmuşdu. İçərisinə mal əti ilə mən hazırlayacağım bilinçki. Mal əti beləcə didib töhmüşəm. Göbələkdir, mal ətidir. Bir də holland pendiridir, pendirdir. Pendiri də süzgəsindən keçirdim. Bilinçki də büküm. Qızlar, mən bilinci ki, hazır lavaşdan bükürəm, hazırlayıram. 5 ədəd hazır lavaşdır. İndi içlik nə qədər görüncək bükəcəm. Olmaz lavaş çox almışıq, var evdə. Götürüb bükərəm. Və büki bu lavaşı. İndi bunu, qızlar, haradasa 4 hissəyə böləcəm. 4 hissəyə böləcəm. Bu cür hamısını bu qaydada bölüb, sonra bilinciklərimi bükəcəm. Bilinciklərimi də hazırladım, qızlar, hamısını bükdüm, bu cür yığdım bir qabın içərisinə. İndi qapağını örtüb, qoyacam soyducu. Hamısını belə qızardıb saxlamıram da, bu cür hazırlayıb yığıram bir qabın içərisinə. Lazım olanda, uşaqlar istəyəndə qızardıb verirəm, yeyirlər. Belə, çox ləzzətli olur, onu deyim ki, İçərisində göbələk, pendir, bir də mal əti olanda çox ləzzətli olur. Çox adam şüyüt falan da vırır, onda biz xoşlamırıq. Daha da tamam fərqli bir olur. Ona görə xoşlamırlar uşaqlar. Uşaqlar xoşlamırlar deyə mən də başqa heç nə əlavə etmirəm. Belə.
Bu da bilinçiklerim. Bu da uşaqların hədiyyəsi. İndi aparıb qoyacam yolkanın altına. Səhər özləri yuxudan oyananda həm götürərlər, həm də sevinərlər. Bunlar da Səidin hədiyyəsidir. Bu qarışdırdım da bir-birinə. Biraz mənim aldığım hədiyyədir. Biraz da bibisi alıbdı. 100 fədə o hədiyyəni. Birini bibisi almışdı, birini də mən almışdım. Buradan da bibisinə sağ ol deyirəm. Allah canlarını sağ eləsin. Allah ciblərini dol eləsin. İnşallah bu yeni ildə hər kəsin arzusu, diləyi varsa hamısı yerinə yetsin. Hər kəsə xeyirli, uğurlu, düşərli bir il olsun inşallah. Bu da nar salatım. Nar salatımı da hazırladım. Demək olar ki, yeməyimi də bişirdim. Salatları da bilinçikdə hamısını hazırladım. Bircə dənə qaldı bibar salatım. Onu da ki, süfrəyə verənə yaxın hazırlayacağım ki, çünki bibar salatı elə çox qalmır. Çünki bu salatlar qalanda belə qəşəng dadlı ləzzətli olur. Amma bibar salatı yoxdur. Gərək onu biraz geç hazırlayasam. Bir dənə də pomidor turşusu açmışdım. Bizdə pomidor turşusunu ən çox bu cür xoşlayırlar. Doğruyuram balaca-balaca. İçinə soğan, kişniş də doğruyuram. Bu cür çox xoşlayırlar. Yarısını belə doğradım. Yarısını da bütün şəkildə qoyaram süfrəyə. Belə. Bu da salatım.
Boyut, hoş geldin. Allah herkese hayırlı, şerli bir il olsun inşallah.